Bunlar Azərbaycanlılardır. Amma Arazın o tayında yaşayırlar. Əgər buna yaşamaq demək olarsa. Bu bizim gün atom əsrinin, kosmosun fəth olunduğu günlərin reallığıdır. Düşünmək belə çətindir ki, bu kəndliləri ibtidai insanlardan nədir fərqləndirən? Bunlar Azərbaycanlılardır. Amma Arazın o tayında yaşayırlar. Əgər buna yaşamaq demək olarsa.